Они автобусы за нами едут вообще? Пока там стоят. Aprelin 29-unda Ukrayna Silahlı Qüvvələri Xarkov vilayətinin Ruskaya Lazovaya qəsəbəsini işğaldan azad edib və kənddə yaşayan 600 nəfəri Xarkov şəhərinə təxliyə edib. Bu barədə Ukrayna mətbuatı məlumat yayıb. Kənd 2 ay Rus işğalçılarının nəzarətində olub və əhali istilik, tibbi yardımdan məhrum olub. Əhalinin təxliyəsinə səbəb isə ətraf ərazilərdə hələ də döyüşlərin getməsidir. Они автобусы за нами едут? Пока там стоят. Нету вас, можно без паники. Я один раз все равно не залезу, поэтому будет не один заход. Вещи назад, люди вперед. Я бросил там. Вон, сзади там. Я уже пошла.